Dağıstanın Dərbənd və Mahaçqala şəhərlərində baş verən terror aktları nəticəsində 6 polis əməkdaşı həyatını itirib, xəsarət alanların sayı isə 23 nəfərə çatıb. Bu barədə Rusiya Federasiyasının İstintaq Komitəsi məlumat yayıb. Bununla yanaşı Dağıstanın Daxili İşlər Nazirliyi atəş açan iki silahlının məhv edildiyini, Rusiya Milli Antiterror Komitəsi isə terrorçulara qarşı əməliyyatlara başlanıldığını açıqlayıb.